Sabah futzal üzrə Azərbaycan Millisi Avropa Çempionatının seçmə grup mərhələsi çərçivəsində səfərdə Slovakiya komandası ilə qarşılaşacaq. Kollektivimiz artıq maçın keçiriləcəyi Levice şəhərinə yollanıb. Seçməmiz səfər oyununa itkilərlə çıxacaq. Belə ki, Zədəli Balini ilə Hadi Ahmadi görüşdə iştirak edə bilməyəcək. Bütün bunlara rəğmən baş məşqçi Jose Alessio da Silva evə qalib qismində qayıdacaqlarını inanır. Bir haftadır ki bir yerdeyiz. Hazırlıqlar yaxşı gedir. Düzdür, legionerlər heyətə yeni qoşulub. Bundan başqa zədəli oyuncularımız da var. Amma yerdə qalan futzalçılar oyuna hazırdılar. Rəqibə gəlincə ikinci yerdədilər və ən azı mövqelərini qorumaq üçün qələbə qazanmağa çalışacaqlar. Bizim heyətlə bağlı problemlərimizdən də maksimum yararlanmağa çalışacaqlar. Buna rəğmən biz də 3 xal üçün meydana çıxacağıq. İlk pilləni təmin etmək istəyirik. Motivasiya var, çünki biz çox hakelim bu birinci yerdə. Komandanın əhval ruhiyyəsi yüksək formadadır. Çalışacağıq ki, maksimum nəticəni əldə edək səfərdə. Slovakiya millisi ilə birinci oyunumuzda Bakıda keçirilirdi. Yəni, nəticə 4-1 hesablı bizim üstünlüyümüzlə keçdi, amma oyun demək olar ki, ilk oyun olduğuna görə biraz çətin oldu. Pandemiya ilə qədər bizim məşq proseslərimiz yəni keçirilmədiyinə görə biraz çətinliyimiz var idi zala öyrəşmək üçün. Amma buna baxmayaraq, sona 10 gün qalmış yarışa məşqlərimizi elədik, ciddi hazırlaşdıq və ilk oyun Slovakiya millisi ilə olduğuna görə biraz da məsuliyyət daha çox üzərimizə düşdü. Və nəticəni sonunda 4-1 hesablı qələbə ilə biz əldə elədik. Xatırladaq ki, Braziliyalı çalışdırıcı səfərə 3-ü qapçı olmaqla 12 futbolçu aparıb. Bunlar Rövşən Seynli, Emin Kürdov, Cavad Məmmədov, Xətayi Bağırov, Rizvan Fərzəliyev, Finey Dağraujo, İsa Atayev, Amir Şorjayı, Ramiz Şovdarov, Tofiq Mikayılov, Eduardo Borges və Everton Cardoso'dur. Yüngül zədəsi olan Amir Şorjayının vəziyyətinə oyun günü aydınlıq gələcək. 2 gün əvvəl məşqdə zədələnən Balini ilə Ahmadi isə müalicəsini Bakıda davam etdirir. Onların Yunanistana qarşı oyuna qədər hazır olacağı gözlənilir. Slovakiya-Azərbaycan maçı aprelin 8-də Bakı vaxtı ilə saat 18-də start götürəcək. Kollektivimiz ayın 14-də Bakıda Yunanistanı qəbul edəcək. Millimiz 4 turdan sonra maksimum nəticə ilə 3-cü qrupun lideridir. Seçməmiz topladığı xalla Avropa Çempionatına vəsiqəni vaxtından əvvəl rəsmiləşdirib. Komandamız Slovakiya səfərindən də ən azı bir xalla qayıdacağı təqdirdə ilk pilləni təmin edəcək.